Hörmətli və dəyərli kanal izləyicilərimiz hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsinin ən höndür və ən prestijli ərazilərinin birində tam fərqli, gözəl bir evi göstərəcəm. Ev bu vəziyyətdə təklif sizə göstərməkdə məqsədimiz odur ki, yəni adətən bu tipdə olan evlər satışda çox hallarda, yəni qalmır. Bu formada çəkib sizə göstərir ki, baxıb yəni məlumatınız olsun. Gördüyünüz kimi evim bu formada gözəl xarici görünüşü var və bildirmək istəyirəm yəni, ki, ev Masazır qəsəbəsinin çox höndür bir ərazisindədir və əsas magistral yola da çox yaxın bir məsafədədir. Hal-hazırda yəni evin həyəti bu formada da, amma evin içində olan işlər bir 80% olaraq tamamlanmaq üzrədir. Gördüyünüz kimi bu formada gözəl xarici görünüşü də dəyərləyəcəyimiz bildirmək istəyirəm ki, evin mərtəbələr arası betondur. Bax gördüyünüz kimi bu formada həyətin səhsidir. O bina da yəni əsas magistral yolun. Yəni bu əsas magistral yolun üst hissəsində olan evdir. Deməli, gördüyünüz kimi bax <coughs> bu formadan giriş-çıxış yerləri var. Yəni evin içindən sizə tam aydın şəkildə bütün detallarını yaxından izah edəcəm. Gördüyünüz kimi hazırda həyətan sahəsi bu formadadır. Hazırda təmirə hazır olmaq istəyirə gedir. Və daxil evin içini də göstərəcəm. Deməli, gördüyünüz kimi birinci mərtəbənin bu formada dəhlizidir. İkinci mərtəbəyə qalxan pilləkənlər betonlandır, mərmərlə üzlənilib. Bu formada geniş dəhlizi var. Dəyərlilər, bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, evin yerləşdiyi ünvan Masaza qəsəbəsində Qobadlı məktəbinə yaxın və əsas magistral yola yaxın bir məsafədədir. Bax bu formada birinci mərtəbədə olan qonaq otağıdır və bildirmək istəyirəm ki, təmir çox lüks şəkildə aparılır. Yəni hal-hazırda görürsüz, yəni burdan sonra qapılar qoyulacaq, divar kağızları ən yaxşısından vurulacaq. Deməli, burada birinci mərtəbədə belə bir geniş mətbəxidir. Mən sizə çördən göstərdiyim qapı, yəni bu mətbəxdir. Mətbəxdən ayrıca olaraq bax burda giriş-çıxış qapısı var. Yəni burada siz rahat şəkildə oturub durub, yəni ətrafısa eləyə bilərsiniz. Baxın belə bir mətbəxdir birinci mərtəbədə. Deməli, burada belə bir hamam otağıdır. Görürsünüz, mərtəbələr arası monolit betondur və çox yüksək keyfiyyətlə tikilmiş bir evdir. Qalxıb evin üst tərəfinizi sizə göstərəcəm. Üst hissədə yataq otaqları və sanitar qovşağı var. Gördüyünüz kimi baxın mərtəbələr arası monolit betondur. Burada belə bir geniş yataq otağıdır, gördüyünüz kimi. Otaqların ölçüləri çox geniş ölçüdədir. Baxın belə bir geniş yataq otağı var. Döşəməsi laminatdır. Burada digər yataq otağıdır. Baxın bu formada. Və qeyd etdim ki, tezliklə müraciət edən müştəri olsa, təmir işləri müştərinin öz zövqünə görə aparıla bilər. Burada belə bir digər növbəti yataq otağıdır. Otaqların ölçüləri çox geniş ölçülər. Ümumilikdə evin kvadrat sahəsi 190 kvadratmetrdir və 2,3 sotda torpaq sahəsi var. Və bütün tamamlanma işləri hazır olandan sonra evin qiyməti 135.000 manata satışı çıxarılacaq. Yəni bütün işlər tam keyfiyyətlə və zövqlü şəkildə aparılır. Dəyinizləcəyimiz videonu izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın. Kanalımıza abunə olun ki, satışa çıxan ikinci evlərlə 1-ci olaraq siz tanış olasınız.